44 günlük vətən müharibəsində şəhid olmuş Mayor Muxtarov Sərxan İlqaroğlunun yaşadığı evdə barelyefinin açılışı olub. Açılış mərasimində şəhidin ailə üzvləri, Milli Məclisin deputatı Naqif Həmzəyev, Yeni Azərbaycan Partiyası Gəncə Şəhər Təşkilatının əməkdaşları, Nizami və Kəpəz rayon bələdiyyələrinin sədrləri, şəhidin yaxınları, dostları və ictimaiyyət nümayəndələri iştirak ediblər. Mərasimdə Prezident Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə qazanılan qələbədə şəhid olan əskərlərimizin cəsarətindən danışılıb. Vətən qarşısında öz borçlarını ləyaqətlə yerinə yetirənlərin xatirəsinin xalqımız tərəfindən daim əziz və uca tutulacağı söylənilib. Millət vəkili Naqif Həmzəyev çıxış edərək bildirib ki, Azərbaycan 44 günlük vətən müharibəsində bir yumruq olaraq düşmənin başını əzib və ərazi bütövlüyünü bərpa edib. Ölkəmizin dünyada nüfuzu və layiqli yeri vətən müharibəsindəki zəfərdən sonra daha da möhkəmlənib. Vətən üçün canından keçən qəhrəmanların, Sərxan kimi şəhidlərimizin əziz xatirəsi xalqımızın qəlbində əbədi yaşayacaq. Sonra barelyefin açılışı olub. Önünə tər gül dəstələri düzülüb. Şəhid Sərxan Muxtarovun ailəsi onlara göstərilən diqqət və qayğıya görə Müzəffər Ali Başkomandan İlham Əliyevə, 1-ci vitse-prezident Mehriban xanım Əliyevaya təşəkkürünü bildirib. Qeyd edək ki, Azərbaycan Silahlı Qüvvələrinin mayoru, vətən müharibəsi iştirakçısı Sərxan Muxtarov Heydər Əliyev adına Azərbaycan Ali Hərbi Məktəbində təhsil alıb. Füzulinin, Cəbrayılın, Qubadlının, Laçının və Zəngilanın azadlığı uğrunda gedən döyüşlərdə vuruşub. Müharibə bitdikdən sonra Qubadlı rayonunda xidmətini davam etdirən tabor komandiri Sərxan Muxtarov 12 yanvar 2021-ci ildə həmin yerdə vəzifə başında minaya düşərək şəhidlik zirvəsinə ucalıb. Muxtarov Sərxan İlqaroğlu Azərbaycan Prezidenti İlham Əliyevin sərəncamına əsasən ölümündən sonra vətən uğrunda medali ilə təltif edilib.